Ermənistan Silahlı Qüvvələri Xocalı rayonunun Şuşakənd kəndi istiqamətində döyüş mövqeleri yaratmaq məqsədi ilə texniki mühəndis işleri görməyə başlayıblar. Haqqın azın məlumatına görə Azərbaycan Silahlı Qüvvələrinin bölmələri Ermənistanın kapitulyasiyası ilə bağlı Moskva razılaşması ilə zidd təşkil edən bu qanunsuz fəaliyyətin qarşısını almaq məqsədi ilə xəbərdarlığa atəş açıb və Rusiya sülh məramlarının komandanlığına məlumat verilməsi də daxil olmaqla bütün lazımi profilaktik tədbirləri görüblər. Bir saat sonra insident yerinə sülh məramları şəxsi heyətindən ibarət qrup gəlib. Lakin erməni silahlı qüvvələrinin qanunsuz fəaliyyətinin qarşısını almaq əvəzinə erməni quldur dəstələrinin təhlükəsizliyini təmin edib və gecə saatlarından işin davam etdirilməsi üçün lazımi şərait yaradıblar. Xatırladaq ki, iyulun 15-də Prezident İlham Əliyev bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədə Rusiyanın erməni silahlı birləşmələrinin Qarabağdan çıxarılması barədə öhdəlik götürdüyünü qeyd etmişdi. Lakin bu öhdəlik yerinə yetirilmir. Əfsuslar olsun ki, müharibədən 1 il 8 ay ötməsinə baxmayaraq, bundan başqa hər hansı bir müsbət məqam mən tapa bilmirəm. Ancaq mənfi məqamlar, əfsuslar olsun ki, daha çoxdur. Onlardan biri Ermənistanın 10 noyabr 20-ci ildə imzalanmış bəyanamədə təsbit edilən məsələlərdən boyun qaçırmasıdır. 10 noyabr bəyanaməsi faktiki olaraq Ermənistanın kapitulyasiya aktıdır. Və müharibədə məğlub edilmiş tərəf kimi Ermənistan özlərinə öhdəliklər götürür. Və bu öhdəliklər orada açıq-aydın göstərilir. Və onlardan biri Erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bugünə qədər bu məsələ öz həllini tapmayıb və biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq. Və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır, bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyanaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyanaməsini imzalayıb, onları buna məcbur etmir. Və əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Biz qalib ölkəyik, biz öz ərazi bütövlüyümüzü bərpa etmişik və əgər Ermənistan Azərbaycan ərazisindən öz silahlı birləşmələrini çıxartmaq istəmirsə, onda açıq bizə bunu desin. Biz də işimizi bilək və bizim cavabımız nə olacaq, onu bəlkə də indi demək yersizdir. Ancaq bu, 10 noyabr bəyanaməsinin köbutcasına pozulması deməkdir. Kaliber.az saytının əldə etdiyi ekskluziv kadrlarda isə Rusiya sülh məramlı kontingentinin hərbiçilərinin Azərbaycanın Şərqi Zəngəzur regionuna daxil olan Laçın dəhlizində nə ilə məşğul olduqları görünür. Belə ki, Rusiya hərbiçiləri Laçın rayonunun Qarakaha kəndində bir mərtəbəli yaşayış binasının damını sökürlər. Burada 1992-ci ilə, yəni işğala qədər yalnız azərbaycanlı əhali yaşayıb. Bununla yanaşı onlar yalnız dam örtüyünü yox, taxta konstruksiyaları da, üzərində MC, yəni sülh məramlı qüvvə yazılmış Rusiya bayrağı olan KAMAZ markalı maşına yüklülər. Onu da qeyd edək ki, talançıların binanın dam örtüyünün sökülməsini BTR-82A zirehli transportyoru təmin edir.